Koronavirus infeksiyasının geniş yayılmasının qarşısının alınması məqsədilə demək olar ki, bütün ölkələr sərhədlərini bağladı. Avropa İttifaqı isə iyulun 1-dən sərhədlərini xarici vətəndaşlara qismən açacaq. Avropa Komissiyasına üzv ölkələrdən Avropa İttifaqına üzv olmayan ölkələrin siyasi barədə razılığa gəlməyi tapşırıb. Qadağalarla bağlı istisnalar tələbələrə təşkilata üzv ölkələrdən hər hansı birində yaşayan, lakin Avropa İttifaqına üzv olmayan ölkənin vətəndaşları və yüksək ixtisaslı işçilərə tətbiq ediləcək. İyunun 15-dən etibarən isə Avropa İttifaqına üzv 27 ölkə arasında sərhədlər açılacaq.